Cold start zamanı avtomobildən gələn bu səs VTI Vanu sisteminin düzgün yağlanmamasından xəbər verir. 300-350 AZN xərcləyərək bu hissəni yeniləməmişdən əvvəl sizə göstərəcəyim sadə bir üsulla bu səsi aradan qaldırmaq mümkündür. Silindr başlığının arxasında işarələdiyim bu hissədə mikrofiltr olur. Bu mikrofiltri təmizləyərək yerinə təzyiqli hava vurmaq lazımdır. Daha sonra işarələdiyim bu hissədə olan sensorları da açaraq təmizləyib yerinə də təzyiqli hava vurmaq lazımdır. Bununla da o səs aradan qalxmış olacaq. Bu mühərrik 2000-2011-ci illər arasında istehsal olunmuş əksər Hyundai Kia avtomobillərinin üzərinə quraşdırılmışdır. Eyni proseduru o avtomobillərin də üzərində etmək olar. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Paylaşın, hər kəs faydalansın.